Dostlar, salamlayıram hamınızı. Bundan qabaqki dərslərimizdə biz oyun sonluğu ilə bağlı sizlə bir neçə oyunu analiz eləmişdik. İndi mən sizin üçün 3 oyunun analizini eləyəcəyəm. Əgər oyun sonluğunu biz düzgün etsək, bəzən olur ki, fiqur geridə oluruq. Ancaq ona baxmayaraq biz qalib gələ bilərik. Burada gedişləri düzgün etmək lazımdır və hesablamamızı düz aparmalıyıq. Hesablamanı əgər düz etsəz və lazımi vəziyyəti qiymətləndirsəz, fiqurunuzun az olmağına və yaxud da xal cəhətdən geridə olmağınıza baxmayaraq oyunu qələbə qazana bilərsiniz. Seçdiyim bu 3 oyundan analizləri aparağım, bizim hansı düzgün gedişlərimiz olduğuna baxağım. Belə bir situasiyanı görürsüz və burada çoxsu deyə bilər ki, burada qaralar artıq qalib gələ bilər, çünki qaraların vəziyyəti daha yaxşıdır. Ancaq elə deyil, qaraların vəziyyəti daha da pisdir. Çünki piyadaları ağların piyadaları tərəfindən tutulubdur, önləri kəsilibdir. Həmçinin də şahın C5 piyadasını götürmək üçün artıq 4 gediş lazımdır ki, həmin piyadanı götürsün və yaxud da qaraların fili görürsünüz ki, H8 xanasındadır və qaraların filinin ancaq bir gedişi var, C7 xanasına və ondan sonra artıq gərək F8 xanasına gedə və oradan sonra hərəkət eləyə bilər, piyadaya hücum eləyə bilər. Və həmçinin də ağların da görürsünüz ki, atının heç bir çıxışı yoxdur, C7-də fil götürür, həmçinin F6 piyadasını götürə bilmir, yenə fil nəzarət eləyir. Bundan başqa da C7 piyadasını da götürə bilmir, yenə ora şah nəzarət eləyir. Tutaq ki, bizim səhv gedişlərimiz hansı olardı? Birinci ondan başlayaq ki, biz hansı səhv gedişləri etsək, rəqib qələbə qazana bilər. Gediş bizimdir, biz şahımızı hərəkət elətdirdik, rəqib isə öz şahını hərəkət elətdirdi. Bizim artıq görürsünüz ki, atımıza hücum eləyir. Biz isə rəqibin filinə hücum etmək istəyirik və buna görə də şahımızı H5 xanasına oynayırıq ki, rəqibin filinə hücum eləyək. Rəqibin isə şahı bizim atımıza hücum eləyir. Burada isə bizim bir çıxış yolumuz var. Atı heç bir yerə gedə bilmirik. D6 xanasına qoysaq, biz şərait yaradacağıq ki, rəqibin qoşalaşmış piyadasının biri ortaya çıxsın. Məsəl üçün belə bir gediş olacaq. Əgər piyada ilə vursa, biz yenə məcburuq ki, rəqibin piyadasını götürək və görürsünüz ki, rəqibin bir keçər piyon olacaq və bir neçə gedişdən sonra vəzirə çıxa biləcək. Ona görə də bizim atı D6 xanasına qoymağımız düzgün deyil. Tutaq ki, ola bilər ki, biz burada atımızı bir piyadaya qurban verək. Məsəl üçün C7 piyadasını götürək və şah onu götürür. Biz isə şahımızı hərəkət elətdirib yenə rəqibin filinə hücum eləyə bilək. Rəqib isə şahını yaxınlaşdırır. Biz yenə rəqibin filinə yaxınlaşırıq. Yenə şahını hərəkət elətdirir. Biz isə filə hücum eləyirik. Rəqib yenə şahını hərəkət elətdirir. Fili götürəndən sonra artıq rəqib şahını F8 xanasına yerləşdirsə, artıq burada pat vəziyyəti alınır. Burada isə biz qələbəni tapmalıyıq. Gəlin situasiyanı geri qaytaraq. Deməli biz burada şahımızı oynatdıq, rəqib isə öz şahını oynadı. Biz isə yenə şahımızı H5 xanasına gəldik. Sonra isə rəqib bizim atımıza hücum elədi şahı ilə. Burada isə bizim ən yaxşı gedişimiz atımızı C7 xanasına oynamaqdır. Bu nə üçün lazımdır? Gördüyünüz kimi rəqibin şahı D8 xanasındadır və biz rəqibin şahını bax göstərdiyim xanalara gəlməyə qoymamalıyıq. Yəni onun qarşısını almalıyıq. Bunun qarşısını almaqdan ötürü rəqibə yem verməliyik. Bu yem isə bizim atımız olacaq. Əlbəttə ki, rəqib bu boş atı əldən çıxartmamalıdır. Çünki biz növbəti gedişdə Y6 eləyərək şah verib, növbəti gedişlərdə isə rəqibin C7 piyadasını vura bilərik. Ona görə də rəqib bu şansı əldən vermir və bizim atımızı götürür. Bundan sonra biz yenə şahımızı tutaq ki, hərəkət elətdirə bilərik. Rəqib isə yenə filini oynayacaqdır. Sonra biz yenə filə hücum eləsək, rəqib isə şahını bir boş gediş eləyəcək. Biz əgər filə hücum eləsək, rəqib yenə şahını oynayır. Biz fili vursaq, rəqib yenə şahını F8 xanasına qoyacaq və burada yenə pat alınacaq. Ona görə də əgər rəqib fillə bizim atımızı götürsə, biz tələsməməliyik. Burada bizim bir düzgün gedişimiz var. Rəqibin şahının bizim şahımıza və yaxud da göstərdiyim xanalara yaxınlaşmağının qarşısını almalıyıq. Çünki burada opozisiya vəziyyəti elə bir vəziyyətdir ki, orada biz bir gediş belə geri qalsaq, oyunu uduza bilərik və yaxud da pat ola bilər. Növbəti gedişimiz H7 piyadamızı qurban verməkdir. Belə ki, şah veririk, rəqib məcburdur ki, öz fili ilə götürsün. Bu zaman biz şahımızı C6 xanasına yerləşdirərək rəqibin filinə hücum eləmək istəyirik. Və əlbəttə ki, rəqib şahını Y8 xanasına qoyacaq. Biz isə rəqibin filinə hücum eləyəcəyik. Rəqib isə filini oynatmayacaq, əlbəttə ki, çünki rəqib C7 xanasına filini qoysa, biz şahla vururuq və gördüyünüz kimi bu xanalara nəzarət eləyirik. Ona görə də rəqib öz şahını hərəkət elətdirəcək. Biz isə rəqibin filini vuracağıq və burada gördüyünüz kimi rəqibin şahı opozisiya vəziyyətinə görə bizim şahımıza yaxın gələ bilmir. Və rəqib burada gediş etməlidir əlbəttə ki, öz şahını oynayacaq. Biz isə öz şahımızı H7 xanasına yerləşdirəcəyik. Rəqib öz şahını
F8 xanasına yerləşdirsə, biz rəqibin F6 xanasında yerləşən piyadasına hücum eləyəcəyik və G6 gedişi eləyəcəyik. Əlbəttə ki, rəqib piyadasını müdafiə etmək üçün Y7 gedişi eləyəcək. Şahımızı G7 xanasına oynayacağıq. Gördüyünüz kimi şah Y6-ya gələ bilmir, piyada müdafiə eləyir. Həmçinin də D6 xanasına gələ bilmir. Yenə bizim piyadamız müdafiə eləyir. Bundan əlavə F8 xanasına və F7 xanasına gələ bilmir və rəqibin şahı məcburdur ki, Y8 xanasına oynasın və biz rəqibin piyadasını götürürük. Rəqib isə ola bilər ki, şahını yenə F8 xanasına oynasın. Biz isə rəqibin digər piyadasına hücum eləyə bilərik. Rəqib şahını Y8 xanasına oynasa, biz piyadamızı hərəkət elətdiririk. Yenə rəqib F8 gedişi etsə, biz yenə piyadamızı hərəkət elətdiririk. Rəqibin isə gedişi ancaq G7 xanasına oynamaqdır. Bizim isə gedişimiz Y7 xanasına oynamaqdır və F8-dən artıq piyadamızı vəzirə çıxardaraq qaralar üzərində qələbə qazandıq. Gedişləri düz etsək, pat və məğlubiyyətdən canımızı qutara bilərik. Bu sizə göstərdiyim birinci oyunun analizi idi. Gəlin keçək indi ikinci oyuna. Burada gördüyünüz kimi ağların topu bağlamadadır. Fil topu bağlamaya salıbdır və hər bir anda ağların artıq topu vurulur və həmçinin də qara fil gördüyünüz kimi G5 piyadasını istəyir. Çünki top vura bilmir artıq onu və G5 piyadası da düşmə ərəfəsindədir. Həmçinin də bizim D5 piyadamızı da ağ fil götürə bilər. Ağların isə şahı küncdədir və bu situasiyada bizim bir düzgün gedişimiz var. Videonu saxlayıb 5-10 saniyə fikirləşin. Bizim növbəti gedişimiz hansı olsa bizi qələbəyə apara bilər. Bunu 5-10 saniyə bir fikirləşin, tapın. Tapmadısa da mən sizə növbəti gedişi deyim. Bizim burada topumuzu F3 xanasından rəqibin şahına şah verməyimizdir. Və gördüyünüz kimi şahın artıq getməyə yeri yoxdur. Məcburdur ki, öz ağ fili ilə bizim topumuzu götürsün. Və burada gördüyünüz kimi vəziyyət yenə qəlizdir. Çünki rəqib əgər F4 xanasına filini qaytarsa, bizim yenə topumuz bağlamaya düşür və topumuz da artıq düşür. Həmçinin də fil gördüyünüz kimi G5 xanasındakı piyadamızı yenə istəyir və yaxud F3-dəki fili yenə bizim D5 xanasında olan piyadamızı istəyir. Bizim isə növbəti gedişimiz sizcə hansı olardı? Əlbəttə ki, G8 xanasından topla şah vermək və şahın bir gedişi var, F7 xanasına gəlməkdir və burada növbəti gedişdə çoxumuz fikirləşə bilərsiniz ki, piyadanı G6 sürüşü etməklə yenə şah verə bilərik. Ancaq burada rəqibin şahı artıq qaçacaqdır. Çünki artıq F6 xanasını piyada müdafiə etməyəcəkdir və burada artıq rəqibin şahı digər xanalardan qaçacaqdır. Və bu qaçmanın qarşısını almaqdan ötürü biz nə etməliyik? Və növbəti gedişdə G7 xanasından rəqibin şahına yenə topla şah verməliyik. Əlbəttə ki, şahın burada bir gedişi var. Nə önə gələ bilir, nə də ki Y6 xanasına gələ bilmir. Çünki piyadalar oranı nəzarət eləyir. Rəqib artıq yenə geri qayıdır, F8 xanasına qayıdır. Burada isə bizim növbəti gedişimiz, əlbəttə ki, düzgün gedişimiz piyadanı G6 xanasına sürməyimizdir. Və görürsünüz ki, bir gedişə rəqibdən mat istəyirik. Bundan sonra rəqibin artıq bu matdan xilas olmaq yolu bir D5 piyadasını götürməkdir və gördüyünüz kimi G8 xanasına nəzarət etməkdir. Və burada yenə fikirləşin ki, biz nə edə bilərik? Rəqibi mat etmək üçün biz hansı gediş etməliyik? Bayaqları biz B3-dəki topumuzu qurban verdik. Burada isə növbəti topumuzu qurban veririk. F7 xanasından rəqibin şahına şah veririk. Gördüyünüz kimi şah topu götürə bilmir, piyada müdafiə eləyir. Həmçinin də G8 xanasına gələ bilmir. Çünki opozisiya anlayışına görə şah şahın yanına gələ bilməz və qaralar məcburdur ki, bizim topumuzu fillə götürsün. Burada isə bizim gedişimiz fili vurmaq yox, birbaşa piyadanı önə çəkməyimizdir və rəqibin şahına şah verərək rəqibi mat edirik. Bu situasiyada artıq qaralara qalibiyyət verir. Çünki gördüyünüz kimi qaraların 2 dənə keçər piyadası var və qarşısını heç cürə ala bilmir. Ancaq burada ağların bir düzgün gedişi var və o düzgün gedişdən istifadə etməlidir. Belə ki, əgər burada ağlar səhv edib piyadaya hücum eləsə, əlbəttə ki, qaralarda piyada D2 eləyəcəkdir. Şah bunu götürsə də rəqibin piyadası D1-dən vəzirə çıxır. Həmçinin də şahla yox, elə birbaşa topla götürsə, yenə D1-dən vəzirə çıxır. Artıq burada gördüyünüz kimi ağlar məğlub oldu. İndi isə gəlin burada düzgün gedişləri eləyək. Burada bir düzgün gediş var. Şahımızı D6 xanasına oynamağımızdır. Əlbəttə ki, top gördüyünüz kimi hücum eləyir
piyadaya. Burada isə qaralar əlbəttə ki, piyadasını D2 xanasına oynayır. Həmin piyadanı topla götürsə, yenə piyada vəzirə çıxır. Burada isə bizim növbəti gedişimiz, əgər qaralar piyadasını D2 sürüşü eləyərək vəzirə çıxartmaq istəyirlərsə də, biz şahımızı C7 xanasına oynamağımızdır. Və burada ola bilər ki, məsəl üçün rəqib D1-dən vəzirə çıxsın. Bizim növbəti gedişimiz sizcə hansı olardı? Biz hansı gedişi etməklə rəqibi mat eləyə bilərik və artıq gördüyünüz kimi rəqibin də bir vəziri var və ikinci vəzirdə çıxmaq şansı var. Burada bizim düzgün gedişimiz var. 5-6 saniyə fikirləşin, tapın görək biz burada hansı düzgün gediş etməliyik. Tapmayanlar üçün mən sizə göstərdim. Burada biz topumuzu A6 xanasından qurban verməliyik və rəqibin şahına şah veririk. Əlbəttə ki, rəqibin heç bir şansı yoxdur. Rəqib əlbəttə ki, topu öz piyadası ilə götürür. Biz isə rəqibin piyadasını yox, birbaşa B6 sürüşü etməklə rəqibə şah veririk. Şahın bir gedişi var. A8 xanasına gedir və yenə şah veririk. Rəqib A7 xanasına gəlir. Biz artıq piyadamızı B8 xanasından vəzirə çıxartmaqla rəqibi mat edirik. Dostlar, mən bu günləri sizinlə 3 oyunu analiz elədim. 3 oyunun düzgün gedişlərinə baxdıq. Gördüyünüz kimi fiqur geri olmağımıza baxmayaraq, vəziyyətimizin pis olmağına baxmayaraq, düzgün gedişləri etməklə biz rəqibin üzərində qələbə qazana bilərik. Və bu oyun sonluqlarıyla bağlı videolarımız hələ davam edəcəkdir. Ona görə də kanala abunə olmağı unutmayın. Bildirimləri də açsın ki, yeni video paylaşanda xəbəriniz olsun. Hamınıza təşəkkür edirəm. İzlədiyiniz üçün sağ olun.